Mələk Allah Teala'nın yarattığı varlıqlardandır. Yalnız Allah'a istəyiş edib Allah'ın əmrlərini yerinə yetirirlər. İndi buradan sual verə bilərlər ki, mələklə insanın fərqi nədir? Mələklərin insan kimi fizioloji bədəni yoxdur. Onlar eterik bədənə sahib olan məxluqlardır, varlıqlardır. Onlara da pozitiv eterik varlıqlar deyirik. Yəni, ümumiyyətlə eterik varlıqların pozitivi, yəni yaxşıdır onlar. Mələklərlə insanların arasında bir çox fərq var. Əsas fərq budur ki, onların nəfsi yoxdur. Hətta mən istərdim ki, belə bir xatırlatma eləyim. Əgər bizim tamaşaçılarımız, izləyicilərimiz mənim köhnə çıxışlarıma, yəni bu Ekstra Güc kanalında olan digər çıxışlarıma baxsalar, mən orada Harut və Marut mələyi haqqında danışmışdım. Onlar öz nəfslərini, uduzmaqları haqqında danışmışdım. Yəni istəsələr ona da baxa bilərlər. İndi bir çoxları məsəl üçün çıxış eləyəndə cadudan danışır, amma cadunun nə vaxt yarandığını, haradan yaradığını bilmirlər böyük əksəriyyəti. Elə o Harutla Marut haqqında danışıqma diqqətlə qulaq axsalar, orada cadunun necə yarandığı və nə tərz yarandığı haqqında danışmışam. Əgər lazım olarsa, indi danışa bilərəm. Bəs, eynən, Harut və Marut necə yaranıb? Harutla Marut təbii ki, Allah yaradıbdır. Onlar əslində iki mələk, belə deyək, qardaş mələk olublar, loru dildə desək. Ola bilər ki, mən bu hədisi danışarkən haradasa bir yanlışlıq eləyə bilərəm. Buna görə də məni ilahiyyatçılarımız, dindarlarımız, dinşünaslarımız, alimlərimiz məni bağışlasınlar, üzrlü hesab eləsinlər ki, yəni hər hansı bir səhvli ola bilər. Harutla Marut Allahın yanına gedərək Allah Taaladan insanlarla nə fərq olduğunu söyləyəndə Allah Taala söylüyor ki, onların nəfsi var, sizdə yoxdur. Onlar deyirlər ki, biz də insanlar kimi yaşaya bilərik və ispat eləyə bilərik ki, biz mələklər insanlardan üstünük. Bəs mələklər növlərə ayrılırmı? Təbii ki, hər bir mələyin öz işi var, hər bir mələyin öz belə deyək, missiyası var. Məsəl üçün, baş mələklər var, Cəbrail məsəl üçün, Əzrail, görürsünüz, Əzrail ölüm mələyidir. Cəbrail əmin vəh mələyidir, peyğəmbərlərimizə gəlir. İsrafil, sonda inşallah Allahın izni ilə Allah tezləşdirsin, ahirətdə sura üfürəcək olan mələkdir. Mikail, Mikail mələyi cənnətlə cəhənnəmin qapısının qoruyucusudur. Və digər mələklər var ki, məsəl üçün, yaxşı sayan mələklərimiz var. Hansı ki, o mələk ya hər bir yaxşının damcısını bilir. Yaxşı göydən indirən yerə mələklər var. Yəni, siz təsəvvür edin də, gəlin biraz məntiqlə düşünək, 20 metr yüksəklikdən su ataq yerə, yerə çırpılandı, kimsə başına düşsə, onun başını hətta yara bilər. Yaxud da ki, 20 metr yüksəklikdən biz üz aşağı suya doğru gedək. Düzgün şəkildə suya dalış eləməsək, yəni suya düzgün şəkildə giriş eləməsək, başımız gül kimi açılar sözün əsr mənasında. Bəli, bu belədir. Amma yəni, düşünün ki, göyün ən aşağısı 2-3 kilometr hündürlüyündən yağış damcısı düşür, amma insanı heç zərrə qədər də təsir eləmir. Bu, Allahın mərhəmətidir. Bəs hər bir insanın mələyi varmı? Təbii. Hər bir insanın mələyi olduğu kimi, hər bir insanın şeytanı da var. Yəni, loru dildə deyək, loru dildə yox, digər adı cindir də onların. Yəni, hər bir insanı görsünüz, adicə ifadə işlədir, yatalarımıza bir məsələ var, deyir, məni cin atına mindirmə. Bizim önümüzdə, arxamızda, sağımızda, solumuzda mələklər durduğu kimi bizim sağımızda, solumuzda, önümüzdə, arxamızda şeytanlar da durur. Hər bir insanın özünə xas şeytanı var. Bəs mələklərə müsəlman cin, şeytana isə kafir cin demək doğru olar? Xeyr, mələk mələkdir, cin cindir, tamamilə ayrı bir məxluqdur. Gəlin belə deyək də, biz itə pişi, pişiyə it deyə bilərikmi? Xeyr, ikisi də heyvandır. Amma ayrı-ayrı. Cinlər tüstüsüz alovdan yaranıb, mələklər isə nurdan yaranıb. Bəs mələklər insanın gözünə hansı formada görünə bilər? Mələklər insanın gözünə görsənmək kimi bir şansı yoxdur. Heç, yəni, insanların onu görmək kimi bir şansı yoxdur. İnsanları qoruyurlarmı bəs? Təbii ki, insanlar, mələklər insanları qorumaq üçün, insanları doğru yola çəkmək üçün Allahın əmrini yerinə yetirirlər. Ancaq mələklər insanın gözünə görünə bilməz. Kim deyirsə, mən mələkləri görürəm, tamamilə yanlış fikirdir, yanlış ifadədir. Qeyri-mümkündür, mümkünatı yoxdur. Biraz cinlərdən bəhs eləmək istəyərdim. Bəs cinlərin insan həyatındakı fəaliyyəti nədən ibarətdir? İnsanı məhvə apara bilərmi? Təbii ki, yəni
ümumi hal götürsək, bir çox hallarda cinlərin insanlarla, insanlar da cinlərlə işi yoxdur. Ancaq bəzi hallar var ki, yəni məsələn cindarlar, tutalım, yax bu cadugərlər, onlar cinlərlə işlədiklərinə görə, məsələn, hər hansısa bir insanda yaxşılıq belə eləmiş olsa, pislik belə eləmiş olsa, cinlərlə edirlər, cinlər vasitəsini edirlər. Cinləri insanlara musallat edirlər öz işlərini yerinə yetirmək üçün. Və bu da təbii ki, insanı məhvə apara bilər. Cin musallatı haqqında soruşa bilərsiniz ki, hansı halda insana musallat ola bilər? Bu, baxın, insanın eterik bədəni var. İnsanın 7 bədəni var, bunlardan biri de eterik bədəndir. Fizyoloji bədənimizdən sonra gəlir energetik bədənimiz, aura deyirik. Bizim bu eterik bədənimiz bizi kənardakı negativ və pozitiv eterik varlıqlardan qoruyur. Ümumiyyətlə eterik varlıqlardan qoruyur. Biz həddindən artıq çox qorxanda yaxud da sevinəndə bu zaman bizim eterik bədənimizdə, auramızda yırtıqlar əmələ gəlir. Və bu yırtıqlardan negativ enerjilər insan bədəninə daxil olur. Cinin özü də negativ eterik varlıq olduğuna görə avtomatik negativlərin daxilindədir və bir insan bədəninə daxil ola bilər. Aha, demək nə oldu? Həddindən artıq çox sevinəndə yaxud həddindən artıq çox pis qorxanda musallat ola bilər. Cadu vasitəsindən musallat ola bilər. Bir də üzr istəyirəm, ilk dəfə heyzə başlayan xanımlarda, yəni bunun tibbi adı menstruasiya dövrü. İki dəfə menstruasiya dövrü başlayan qadınlarda, ondan sonra yəni qızlarda, ondan sonra yeni dünyaya uşaq gətirmiş xanımlara, eyni zamanda həmən uşaqlara, əgər oğlandısa daha tez müsallat ola bilər. Qızlara isə, mən bunu keçən dəfə də dedim, qız uşaqlarına ilk heyz dövrünə qədər heç bir əməl təsir eləmir. Qurbanım Allaha, Allah qoruyur. Bəs ruh nədir? Ruh insanlara xas olan bir varlıqdır və hər bir insanın öz ruhu var. Ruh Allahın nurundan yaranır. Baxın, istənilən dini kitabları oxusaz, İncili də, Tövratı da, Zəbru da, Quranı da, hər birində yazılıb ki, Allah Taala Adəmi yaradarkən ona öz nurundan ruh verdi. Doğrudur mu? Doğrudur. Demək, artıq bizim ruhumuz nədir? Allahın nurudur. Yəni, fikrimi ifadə edə bildim ki, bəli, ona görə biz deyirik ki, Allah bizim qəlbimizdədir. Allah bizimlədir. Bəs ruh insan bədənindən necə çıxır? Ruhun insan bədənindən çıxması 3 etapda olur. Yəni, bir dəfə insan bədənindən çıxarmır. Bu da hədislərdən məlumdur. Yəni, Məhəmməd Peyğəmbər sallallahu aleyhi və səlləm, Allahümma səlli Muhammədən və ali Muhammədlə Əzrail arasında, Əzrail mələyi haqqında keçirilən söhbətdə, yəni danışıqdan bu bəlli olur oradan, o hədisdən gəlir. Orada Əzrail deyir ki, mən deyir öz köməkçilərimdən, yəni Əzrailin də öz köməkçiləri var, mələklərim, yəni Əzrail mələyində öz köməkçi Əzrail mələkləri var, belə deyək də. Öz mələklərimdən göndərirəm. Birinci gün ayaqdan qurşağa qədər, ikinci gün qurşaqdan boğaza qədər. Görün, Allah deyir ki, mən deyir boğaza qədər ruh gələnə qədər tövbə edin, qəbul edirəm. Boğazdan dartırsa insan ölür avtomatik. Və onda tövbə qəbul olunmur. Yəni ölən moment, ölən həmin zaten tövbə eləyə bilmir insan həmin an. Çünki huş özündə olmur. Artıq onun portalları açıq olur, metafizik aləmlə bağlı olur. Onun bütün həyatı gözün önündə kinolentə kimi gəlib keçir. Bəs ruh kinolarda gördüyümüz kimi ağ rəngdə olurmu? Ruh nurdan yaranıb da, ağ yox, parıltılı ola bilər, amma onu heç kim, kimsə deyə bilməz ki, mən ruhu görmüşəm və ruhla danışıram. Ruhla danışmaq mümkündür, amma dinimiz buna haram buyurub, amma ki, ağ rəngdə deyil təbii ki. Yəni, o insanın artıq beyninə, şüur altında olan düşüncələrlə bağlıdır. Ola bilər ki, bir insanın şüur altında böyük bir travması olar, hər hansı, yaxşı obsesiya ola bilər, obsesiv, kompulsiv fikirlər deyirik biz ona, pozuntu deyirik. Nə bilim, post-traumatik stres pozuntusu olar, yəni hər hansı bir travması olar və o şüur altında olan o travmadan, yəni yeri gəmişin deyim, obsesiv, kompulsiv pozuntu bu travma deyil, bu yəni psixoz əlamətdir. Həmən o travmadan o ruhu görsə də belə fərqli şəkildə görə bilər, bu normaldır. Bəs insan vəfat eləyəndən sonra onun ruhu, mələyi və şeytan nə olur onlara? Baxın, bu da gözəl bir sualdır. İnsanın ətrafındakı mələk, ruhu təbii ki Allaha dönür, geri qayıdır, bərzax aləminə gedir. Baxın,
hal-hazırda bizə 3 aləm məxsusdur, yəni belə deyək, məlumdur, müəyyəndir. Biri bizim yaşadığımız bu maddi aləm, gözlə gördüyümüz bu dünyamızdır. İnsanlar öləndən sonra ruhları bərzax aləminə keçir. Bu Quranda da yazılıbdır. Bərzax aləmində ruhlar müvəqqəti olaraq hesab gününə qədər gözləyirlər. Ondan sonra axirət aləmi gələcək Allahın izni ilə, tezliklə gəlsin ki, bu cəmiyyətimizdə, yəni cəmiyyət deyəndə mən təkcə öz Azərbaycanı nəzərdə tuturam, bütün dünyanı nəzərdə tuturam. Bu cəmiyyətdə olan bu dırnaqarası halların hamısı inşallah tezliklə yoxa çıxsın. Çünki bugünkü gün pozğunluq, tərbiyyəsizliklər başa alıb gedir. Yəni bu da axirətin əlamətlərindən biridir. Mən müəyyən yerlərdə oxumuşdum ki, insan vəfat edəndən sonra onun ruhu başqa bir bədəndə yenidən dünyaya gələ bilir. Reinkarnasiyanı siz deyirsiniz. Bu belə deyək, bəzi parapsixoloqlar bunu qəbul edir, bəziləri qəbul eləmir. Qəbul eləməyənlərdən də biri mənəm. Çünki mən burada məsələyə dini prizmadan da yanaşıram. Yəni gəlin belə bir söz işlədim sizə ki, yəni Allah o qədər mi acizdir ki, bir insana ikinci ruhu, yəni ikinci ruhu yarada bilməsin. Yəni bir ruhu ikinci bədənə nə üçün versin? Bəli, bəzi situasiyalar olur ki, hətta bundan sizinlə özünüzlə olan keçən ötən çıxışlarımıza da mən danışmışdım. Ki, hansı ki o uşağın İranda danışmışdım, bizim canım qonşumuzda olan hadisədən danışmışdım. Bundan əlavə, yəni bir çox hadisələr baş verir bu reinkarnasiya ilə bağlı. Sadəcə olaraq bunu məsələn üçün Dalai Lamalar deyə Tibetdə bir belə deyək də dini təriqət deyək də gəlin ona mövcuddur ki, o Dalai Lamalar bir insan öləndə onun ruhunun çıxıb hansı insanın ruhuna keçəcəyini hesablayıb müəyyən edirlər və onlar deyirlər ki, məsəl üçün tutalım, mən ölmüşəmsə onlar mənim ruhumu hesablayırlar, görürlər ki, məsələn, mənim ruhum hər hansısa bir şəxsə keçəcək, tutalım, məsəl üçün sizə keçəcək. Onu hesablayırlar və siz də yeni doğulmuş olursunuz həmən dönəmdə və sizi özləri böyüdürlər. Mənim kimi yetişdirmək üçün bir növ elə bilin ki, dini təriqətin lideri olacaq həmin adam. Belə deyək, Laura dildə desək. Yəni, təbii ki, mən burada da artıq məsələyə, bu mənim öz şəxsi subyektiv fikrimdir, bir qədər qərəzli şəkildə yanaşıram ki, yəni yenə deyirəm ki, Allah ikinci ruhu yaratmaq iqtidarına sahibdir. Yeri görü yaradan bir ruhu yaratmaq onun üçün heç bir şeydir. Bəs insan vəfat edəndən sonra onun bədəni mi sorğu-suala çəkilir, yoxsa ruhu mu? Təbii ki, baxın, insan vəfat etdikdən sonra onun bədən üzvləri də sorğu-suala çəkilir, onun ruhu da sorğu-suala çəkilir. Baxın, keçən efirlərdə mən sizə çakralardan danışmışdım, xatırlayırsa. Yəni, sizə deyəndə biz əziz izləyicilərimizə, tamaşaçılarımıza. Demək, bizim birinci çakramız kök çakramızdır ki, hansı ki insan hətta öləndən sonra belə o çakranın enerji balansı pozulmur, daim orada energiya olur. Hətta onun, bizim fizioloji bədənimiz olsa da olmasa da, sümüyümüz qalsa da belə. Baxın, Quranda da yazıldığı kimi, hədislərdə də deyildiyi kimi, əllərimiz, ayaqlarımız danışacaq, ağzımız tikiləcək, əllərimiz və ayaqlarımız danışacaq. O hədisdə deyir ki, əllərimiz və ayaqlarımız bizə şahid duracaq. Əllərimiz deyəcək, məni məcbur uzatdı, məsəl üçün harama, ayağımız deyəcək, məni harama apardı. Ölən insanın bədəninə və yaxud da ki, ruhuna, şəklinə, yəni ölən bir adama cadu eləmək mümkündürmü? Ölən bir adama cadu eləmək mümkün deyil. Təbii ki, artıq da ölübdür, onu da nəyinə cadu eləyəcəklər. Amma onun təbii ki, onun, baxın, mən sizə bir söz deyim. Əfsar olsun ki, bir çox hallarda məscidlərdə mürdəşir deyirlər ölü yuyanlara. O mürdəşirlər bəzi o dırnaq arası insanlarla, yəni mən sevmirəm bu cadugərlərlə məşğul, yəni cadugərlərdir, yəni bu cadu eləyənləri mən sevmirəm. Məni tanıyanlar və mənim yanımda olanlar bunu çox gözə bilir. Kim olursa olsun, kim harda olmağından və necə olmağından asılı olmayaraq. Baxın, o bu yaxınlarda belə bir pasiyent gəlmişdi mənim yanıma. Məndən cadu haqqında soruşdu və mən cadu haqqında ona danışdım ki, nədir, nə deyil və məndən bunu eləyə biləcəyimi soruşanda dedim, xeyr, nə badə, qəti şəkildə. Etirazımı bildirəm və bunu eləmədiyimi deyib yola salıram.
o mənə dedi ki, mən deyir, bu yaxınlarda, bu harca bir müəyyən bir vaxt olar artıq bu hadisə, deyir, bu yaxınlarda deyir, getdim deyir, bir adamı deyir, cavad elətdirməyə və mən məscidə gedərək orada həmən o mürdəşirə müəyyən qədər pül müqabilində o kimi ki kəfənləməyib, həmən insanın kəfənindən bir parça aldım. Avtomatik olaraq o parça ilə gedib kimə cavad elətdirəcəksə, həmən insanın ölümünə cavad elətdirəcək. Bəs bir şəxsə ağır şəkildə cadı olunubsa da, o şəxs də həyatdan köçübsə, ona edilən cadı onun ailə üzvlərinə, onun övladına və yaxın insanlarına təsir göstərir? Təbii, edə bilir. Baxın, hər birimizin ailəsi var. Hər birimizin ailəsindən də əlavə bizim hər birimizin enerjimiz var. Bizim ailəmizlə energetik bağlılığımız var. O enerji bağlılığı var. Məsəl üçün, mənə ondan hər hansısa bir alqış və yaxud da qarğış mənim ailəmə də keçə bilər. Onlara ondan hər hansısa bir alqış və yaxud qarğış mənə də gələ bilər. Bu, enerji sirkulyasiyasıdır. Enerjinin dövr etməyidir. Kimsə mənə hər hansısa bir cadu, yaxud əməl, negativ enerji yönləndiribsə, göz nəfs, bəd nəzər, cadu, tilsim eləyibsə, avtomatik olaraq o mənim ailəmə də keçmək şansı var. Bu, o demək deyil, mütləq keçəcək. Şansı var, ehtimal var. Bir çox hallarda mənim pasientlərimdə olub ki, məsəl üçün, evin atasına cavad ediblər, evin qızına keçib, övladına keçib. Yaxud həyat yoldaşına, evin kişisinə eləyirlər, qadına, yoldaşına keçir. Yəni, ağırlığı onun üzərinə tökülür, deyirik. Başa düşdünüz mü? Bəs qarğış mı daha ağırdır, yoxsa bəddua mı? Bəddua ilə qarğış əslində ikisi də eyni sözlərdir və sinonimdir. Hər ikisi də ağırdır, hər ikisini də iki başlıdır. O, yəni bu atalarımızdan, babalarımızdan da, nənələrimizdən də deyirlər. Yəni qarğış özü iki başlıdır. Bir başı eləyən adamın özünü tutur, digər başı kim eləyibsə onu tutur. Kim eləyirsə onu tutur. Ölən şəxsin torpağından cadı eləməyə mümkündür. Eləyirlər, bir çox hallarda ölü torpağını götürürlər. O torpaq ona məxsus deyil. Onun enerjisi var orada. Ölən şəxsin enerjisi var orada. O torpaqdan götürürlər, kimsə qapısına çırpırlar, kənardan. Yaxud da ki, kimisə paltarla sürtürlər, toz torpaq kimi. Sonra o yulsa da belə o energetik baxımdan qalır onun üzərində. Öz negativ işini görür, olmaz, düzgün deyil. Əfsus olsun, eləyirlər və gəlirlər, təmizləmə seanslarını eləyirik biz onlarda da. Bilmə, misal üçün, müəyyən indi sözlər var ki, onları deyib eləməlisən də, onu deməyə-deməyə eləmək də bir effekt qoyur ortada, yoxsa necə? Cadu baxımından nəzərdə tutursunuzsa, orada belə deyək də, lənətlənmiş sözlər adlandırıram mən onları. Xüsusi belə deyək, bir çox hallarda duaları tərsini oxuyurlar, eləyirlər. Yəni, bilmirəm, bilmək də istəmədirəm. Maraqlı da deyil. Demək, həmən situasiyalarda əgər düzgün olmazsa, təsir də düzgün şəkildə olmayacaq, təbii ki. Bəs qurt yağı nədir? Bu çox gözəl sualdır. Bir çox hallarda insanlar bunun qurt yağı deyəndə canavara məxsus olduğunu nəzərdə tuturlar. Əslində qurt yağı nədir? Mən sizə deyim, bəzi hallarda canavarın ayağından götürürlər yağı. Bəli, bu doğrudur. Amma o qurt yağının, bu dediyimiz qurt yağına adiyyatı yoxdur. Ölünü yuyarkən onun o dərisinin suyundan, o ölü suyundan, yağından götürülən o yağ olur onun üzərində. Başa düşdünüz mü? Həmən yağdır. Ölüdən götürürlər qurt yağını. Ölü insanların ayaqlarının altını, dabanının dərisini falan bəzən götürürlər. Bu əsasən kimsəsiz, naməlum ölülərdə eləyirlər bunu ki, onlar vasitəsindən... Dərisini yoxsa? Dərisini, bəli, dərisini götürürlər. Yaxud dırnağını götürürlər, saçından götürürlər. Tükündən götürürlər ki, həmən şəxsə kiməsə cadı eləyəcəklərsə, ondan cadı eləyirlər. Bu da həmən cadı olunan şəxsin ölümünə qədər aparır. Cadıları nəyə təmizləyirsiniz? Bu gözəl bir sualdır. Cadıların təmizlənməyi müxtəlif metodlarla aparılır. Mən əsasən enerji vasitəsini işləyirəm və təbii ki, rüqiyələrlə, dualar vasitəsilə, dinimiz çərçivəsində nəyə izah verirsə ona. Eyni zamanda cadıları təmizləyərkən xüsusi şamlardan da istifadə edirik. O şamlardakı xüsusi oxunmuş şamlardır. Yəni, bir çox hallarda pasientlərim soruşur, o şamı biz ala bilərik. Bəli, ala bilərsiniz, amma emin o şamdan ala bilmərsiniz. Çünki o şam həmən şəxsin adını oxudurulur.
Yəni məsəl üçün İraq olsun, siz gəlirsiniz, siz məndən təmizləmə seansı istəyirsiniz. Mən həmən seans edirəmsə, həmən şam əgər lazım olursa bizə orada, avtomatik olaraq o şam sifariş verilir və o şam propolisdən, arı pətəyindən hazırlanır və tərkibində digər maddələr olur ki, onu aromaterapiya şamları deyirik biz. O insanın beyni reseptorlarını açır və biz o zaman bədən relax formada olur, trans vəziyyətdə olur və bədəndən neqativ enerjini çıxarmaq rahat olur. Bir var, mən ona enerji yükləməsi eləyəndə o özünü sıxa, qoruya özünü. Bu, onun özündən asılı olmayacaq bir şeydir. Bu, instinkt şəklində olan bir şeydir. İnsan özündən asılı deyil. Bir də var ki, o trans vəziyyətdə olur, relax formada olur. Mən onun bədənə rahatlıqla negatif enerjini götürürəm. Bəs sizin yanınıza cadu olunmuş insanlar gəlirmi? Təbii ki, gəlirlər, müraciət eləyirlər. Ən çox hansı kateqoriyada gəlirlər? Ən çox kateqoriya, məsələn üçün, mənim yama gələnlər içərisində ən çoxsu ailələrində söz-söhbəti olanlardır. Cin müsallat olmuş insanlar daha çox mənim yanıma gəlir. Bundan əlavə, kimisə ölümünə olunmuş, kimisə xəstəliyinə görə olunmuş daha çox mənim yanıma gəlir. Hətta kiməsə bağlayırlar, şirinlik duası deyirlər, güya ki, dırnaq arasında. Məsəl üçün, hər hansısa bir xanım, yaxud hər hansısa bir bəy, başqa bir xanımı, yaxud başqa bir bəyi bir özünə bağlatmaq üçün özadə elətdirir. Bundan bağlı da gəlirlər. Başqa? Can sağlığı. Həkimlərlə bəs sizin fərqiniz nədədir? Baxın, eyni zamanda mən parapsixoloq olmaqla yanaşı, psixoloq bioenergetikam. Bioenergetika, bioterapiya sayılır və alternativ tip sahəsinin bir növüdür. Həkimlər müasir klassik tip sahəsində çalışırlar. Yəni, onlar dərmanlarla, dərman preparatlarıyla müalicə edirsə, biz amma enerji seanslarıyla, enerji təmizləmələri vasitəsilə insanları müalicə edirik, orqanları müalicə edirik. Yəni, yenə bizim digər çıxışlarımıza baxsalar bizim izləyicilərimiz, mən orada çakralardan və çakraların əhatə etdiyi orqanlardan danışmışam. İstərdim ki, elə bu sualınıza görə bəzilərinin nümunə çəkim. Məsəl üçün, birinci çakramız kök çakra. Təbii ki, bunların adını Azərbaycanca deyirəm. Birinci çakramız kök çakradır. Kök çakra qadınlarda qadınlığı, sidi kisəsini və aşağı ətraflarını, yəni ayaqlarımızı əhatə eləyir. Kişilərdə prostat vəzini, sidi kisəsini və aşağı ətrafları əhatə eləyir. Sonra gəlir göbək çakrası. Qadınlarda da, kişilərdə də börək, börək üstü vəz və bağırsaqları əhatə eləyir. Sonra mədə çakrası gəlir. Qadınlarda da, kişilərdə də mədə, mədə altı vəz, qaraciyər, öd və dalağı əhatə eləyir. Və belə arta-arta hər çakra öz orqanlarını əhatə eləyir və onların enerji balansı pozulduqca həmən orqanlarda da fəaliyyət pozulur. Eyni zamanda mən fitoterapiya ilə, yəni otlarla, bitkilərlə də müalicə apardığıma görə mənim həkimlərlə yeganə fərqim budur ki, mən alternativ tip sahəsini işləyirəm, onlar isə müasir klassik tip sahəsini işləyirəm. Yəni, mən xalq təbabəti ilə, onlar isə müasir tiblə məşğul olurlar. Sonda əlavə olaraq nə demək istəyərdim? Əlavə olaraq bütün izləyicilərimizə bildirmək istərdim ki, bu ay Rəcəb ayıdır, Allahın ayıdır. İnşallah Allah özü köməyiniz olsun, oruclarınızı tutun, namazınızı qılın, ibadətinizi edin. Allahdan nə istəsəz bu ay sizin üçün verər inşallah və eyni zamanda özlərini qorumaqlarını, gündəlik olaraq nas, ixlas, fərəq, ayətəl kürsü dualarını daha çox oxumaqlarını məsləhət görürəm ki, özlərini müəyyən qədər də olsa neqativ enerjidən qorumağa bacarsınlar. Yəni, bir insan öz-özünü təmizləyə bilməz, çünki enerjisi eyni enerjidir, oxusa da belə, yəni müəyyən bir qismi, 15-20%, maksimum dərəcədə 30% özünü təmizləyə bilər, ona mütləq kənar bir şəxsin, yəni hər hansısa bir mütəxəssisin, parapsixoloqun, metafizikin, mütəxəssisinin köməyə lazımdır. Buna görə də, əziz izləyicilər, özünüzü qoruyun, özünüzə yaxşı baxın, gələn görüşlərə edək.